Dur, qalq, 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 Keçirdikləri izlaşı səviyyəsi də budur. 11-12 jurnalisti də əl qaldırırlar burada. Bayaqdan da girmişik, əlbəyək olmuşuq bunların hamısı. Yer getdi ona burdan. Peşan budur da neyib? Ha, peşan budur get. Rüstəmin dedəsinin qolunun dibində get o peşanı davam elətdir. Oldu? Gəlib burada ben... Səni çağırmışam bura. Yox. Yür gitsin. Mən hər çağırılan yer getməyəm ki. Peki burada cinayət törədirsiniz. Cinayət törədən da mənə çağırır. Siz gəl adam öldürmüşəm. Yür gitsin, çünki sən davam elə. Rüstəm. Polis söyləyətirdi Murat. Məlliməz yürüşkəyə müraciət elədi. Qanunu pozursunuz. Qanunu pozursunuz. Xeyr, alın. Qanunu pozursunuz siz. Burada düz hərəkət eləmirsiniz. Bura gəlib, mənim izlasıma maneçilik yoxdur. Heç kimin ixtiyarı yoxdur. Polis məni qoruyur. Sən nə çəkirsən? Peşi fəaliyyətində. O çəkməlidir. O çəkməlidir. O jurnalistdir. Mən belə iclas istəməyəcəm. O deyir ki, mən belə iclas istəməyəcəm. Mən deyirəm, yox, yox, şəkil kimi yox. İclası keçirtmir. İclası saat 11-ə təyin edildi. 11-də keçib düşür, saat 12 bir işləyir. İclası keçirtmir adam. Və sizə də mən yürüşkəyə müraciət eləmişəm. Biləsiniz polislər. Sizin burada gəlib bu işlərə müdaxilə etməyiniz qeyri-qanunidir. Əgər qanun pozuntusu. Xeyr, qanun pozuntusudur. Bəli, bu qanun pozuntusudur. Qanun pozuntusudur bu. Bəli, bu qanun pozuntusudur. 102 məlumat verilibdir. Peşə fəaliyyətində. 102 müraciət olunub, bilin. Xəbəriniz olsun polislər. Xeyr, xeyr, Xəyirə xanım, çıxmaya bilərsiniz. Xəyirə xanım, çıxmamalısınız. Alo. Xeyr, xeyr. Xəyirə xanım. Yəni, aha. Xəyirə xanım, xəyirə xanım.